milli komandaya yeni baş məşqçi təyin edildi. Necə düşünürsən? Qurban Qurbanovun gəlişi Azərbaycan millisinə necə xeyir verə bilər? Əvvəla sizin kanalınız vasitəsilə Qurban müəllimi təbrik etmək istəyirəm. Yəni onun yeni işində uğurlar arzu edirəm. Və düşünürəm ki, Qurban müəllimlə çalışan bir oyunçu kimi, vaxtilə Qarabağda oynayan bir oyunçu kimi Qurban müəllimin işinə bələdəm. Onun öz işinə yanaşdığı ciddiyyətə bələdəm. Düşünürəm ki, yerli bir mütəxəssisin milliyə baş məşqçi gəlməsi hər kəs üçün xeyirli olacaq. Nəyə görə? Çünki Qurban müəllim Azərbaycan futbolunu yetişdirdiyi bir mütəxəssisdir. Yəni Azərbaycan futbolunun problemli günlərindən tutmuş, uğurlu günlərinə qədər hər bir günlərində olmuş bir mütəxəssisdir. Və o bizim yaralarımızı saracaq məlhəmləri ən azından bilir mənim düşüncəmlə. Və yerli futbolçuların da hansı psixoloji problemləri olduğunu, hansı fiziki və ya texniki, taktiki problemləri olduğunu düşünürəm, ən gözəl bilən mütəxəssislərdən biridir. Bugünkü gündə də onun yəni baş məşqçi olmağı məni kimi oyunçu üçün də bir sevindirici haldır ki, ən azından artıq hər kəsə obyektiv baxılacaq. Yəni düşünürəm ki, bütün futbolçuların milli komandaya gəlmə şansı var bugündən sonra. Dünya praktikasında belə bir şey var ki, hətta aşağı liqa futbolçuları da milliyə dəvət almaq imkanı qazanır. Yəni Avropa ölkələrində biz bunu görmüşük. Necə düşünürsən, Qurbanovun gəlməyi siz kimi aşağı liqada çıxış edən futbolçuların qapısını açıb bilirmi? Əlbəttə ki, düşünürəm ki, bayaq dediyim kimi Qurban müəllimin obyektivliyi, hər şeyə düzgün yanaşması düşünürəm bütün futbolçular üçün bir qapı açır. Yəni ən azından milli komandaya dəvət olunmaq üçün. Çünki oxuduğum hansısa saytda bir xəbər oxumuşdum ki, yəni Qurban müəllim artıq Premier Liqada komandaların sayının artmağını gözləyir. Və bu artış da ki, şübhəsiz ki, yerli oyunçuların çıxışına birbaşa təkan göstərəcək. Yəni onların ən azından milli komandaya dəvət olunmasına yardım edəcək. Və bir şey də nəzərinizə çatdırım ki, Qurban müəllim hətta o 21 komandasının oyununa baxdığı zaman yəni milliləşdirilmiş o türklərin və ya dağıstanlı oyunçuların əleyhinə olduğunu mən ən azından bilirəm. Açıqlama vermişdi və onların bir daha milliyə gəlməmə şansları var ki, bu da bizim yerli oyunçuların inkişafına səbəb ola bilər. Ən böyük səbəblərdən biri ola bilər daha doğrusu. Siz demək olar ki, birinci divizyonda bir neçə dəfə qalib olmuşsunuz, çempion olmuşsunuz, amma Premier Liqaya vəsiqə qazana bilmirsiniz. Daha doğrusu vəsiqə qazanırsınız, amma çıxa bilmirsiniz. Sizcə burada əsas günahkar və ya səbəbkar kimdir? Sözün düzü burada günahkar, səbəbkar deyə bilmərəm nəyə görə? Çünki hər bir klubun öz strategiyası var. Bəzi klublar var ki, sırf Premier Liqada oynayır, müəyyən bir təcrübə topladıqdan sonra Premier Liqaya çıxmaq istəyirlər. Bəzilərinin də maddi imkanları çatmır, bəzilərinin də uşaq futbolunda olan problemlər onların nəzərinə çatılır və onlar Premier Liqaya buraxılmırlar. Düşünürəm ki, bu il tam obyektivlik olacaq. Çünki bizə də verilən sözə görə çempion olun, sizi Premier Liqaya buraxaq deyiblər. Şükürlər olsun, biz də hələ ki 10 tur keçib, yəni birinci sıradayıq. Biz futbolçular artıq əlimizdən gələn edirik ki, çempion olaq və Premier Liqaya qayıdaq. İstər Premier Liqa, istər birinci divizyon klublarından demək olar ki 70-80% paytaxtı təmsil edir. Necə düşünürsən, regionlarda futbolun komandalarda olmaması bizim futbola zərbədir mi? Şübhəsiz ki, bu birbaşa zərbədir. Nəyə görə? Çünki bizim futbol rayonu olan Toz kimi bir rayonun Premier Liqadan kənarda qalmağı hər kəsin üzən bir səbəblərdəndir. Adi bir şey deyim sizə, birinci divizyonda məsələn Toğuzda, Zaqatalada, Axsuda oynanılan, İmişildə oynanılan oyunlar yerli komanda ilə bərabər rəqib komandaya da zövq verir. Çünki orada azarkeş dəstəyi var və azarkeş baskısı var ən azından. Orada ən azından özünü Fənərbaxsa Qalatasaray derbisində olmasa da, yəni ən azından o təzyiqdə hiss edirsən, yəni azarkeşlərin təzyiqi olur. Və bu da birbaşa futbolçulara stimul verir, futbolçuların birbaşa əzmkarlığını artırır. Və düşünürəm ki, per birinci divizyonda 4 komanda var, yəni rayon komandası. Hər biri də ağır kəsən komandalardır, yəni orada oynamaq çox ağırdır. Və düşünürəm ki, yenidən Qazaxda, Mingəçevirdə, bu cür rayonlarımızda, bu cür şəhərlərimizdə də Qusarın özündə hətta böyük futbol geri qayıtsa, bu birbaşa Azərbaycan futbolçularına təkan olacaq. Bildiyimizə görə sən legioner həyatdə yaşamışsan, Premier Liqada oynamışsan və birinci divizyonda. Ümumiyyətlə son illərə baxanda futboldan maddi baxımdan gerilənmə var mı? Bunu düşünürəm ki, mənim fikrimcə yoxdur. Nəyə görə? Bəlkə də əvvəllər daha çox pullar sağa-sola sərpilirdisə, artıq hər kəs pulunun qədərincə xərcləməyə çalışır. Bu baxımdan ola bilər nəsə bir gerilmə olsun. Bu da ki, düşünürəm ki, biraz peşəkar yanaşmadır. Nəyə görə? Əvvəllər çünki Azərbaycana yersiz legionerlər gəlirdi, hətta onlara artıqlaması ilə pullar yazılırdı. Ancaq bugünkü gündə
pulunun haqqını verən legioner almağa cəhd göstərir klublar. Düşünürəm ki, bu da təqdirə layiq addımdır. Yəni. Belə deyək də, Qəbələ klubunda elə futbolçu var ki, təxminən aylıq 30-40 min manat pul alır. Amma siz belə deyək, birinci divizyonda, birinci pillədə gedən komandasınız. Bildiyimə görə təxminən ayda 500-600 manat, hətta 400 manat maaş alan futbolçu var. Səncə belə bir arada fərqin olması düzgündürmü? Düşünürəm ki, düzgün deyil. Ancaq müəyyən zaman keçdikdən sonra bizim birinci divizyonda, yəni, pullu komandaların sayı daha da artacağını düşünürəm. Ən azından bilirsiniz, bizim birinci divizyonda biraz diqqətdən kənar olduğu üçün bəlkə də sponsorlar pul xərcləməyə çəkinirlər, yəni onlar öz pullarına qıymırlar, belə deyək. Ancaq əmin edim ki, siz onlar Premier Liqaya 100% nəticə göstərib çıxdıqdan sonra onlar da düşünürəm o qədər pul xərcləyəcəklər. Yəni.